Məmmədov Sadiq Nadiroğlu, Kəlbəcər rayon Ağdaban kənd sakini. Deməli, 31 illik Gəncə şəhərində müvəqqəti məskunlaşmışıq. Şükür Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı. Şükür ki, bu günü bizə onlar yaşatdılar. Kəlbəcər və Qarabağımız azad olundu. Amma təəssüflər olsun ki, ölkəmizdə bütün sahələrdə rüşvətin cərəyan elədiyi vaxtı Qaşqın.com'da da icra hakim nümayəndələrində də rüşvət yenə öz işindədir. Yəni qayıdışla bağlı mənim müraciətim buradan əlaqəli orqanlar, bu işlə məşğul olan orqanlar alır ki, lap elə Qaşqın.com'dur, icra nümayəndəsidir ki, mən hal-hazırda yaşadığım bina pis vəziyyətdədir. Yəni 31 ildir orada yaşayırıq. Və Gəncə şəhərində bu işlə indi gördüyünüz bu sahədə telefon təmirindən 10 ildir qanunu vergi ödəyirəm, vergi ödəyicisiyəm. Kəlbəcər vergi idarəsində daca qeydiyyatdayam. Hər ay 110 manat pul ödəyirəm vergi dövlətə. Yəni fəaliyyət növüm kənd təsərrüfatı deyil, kiçik mikro sahibkaram. Qeyri kənd təsərrüfatıdır. Ona görə də mən Ağdaban kənd sakiniyəm. Yəni ora qayıtmaq yox, rayonun özünə qayıtmaq istəyirəm və bu fəaliyyətimi orada da davam etdirmək istəyirəm. Bu haqda da müraciətlər eləmişəm. Kimə müraciət edirəm? Kəlbəcər rayon icra hakimiyyətinə müraciət eləmişəm yazılı şəkildə. Xəbərnamə ilə hətta 10 manatda yəni poçta keçmişəm. Ora müraciət eləmişəm. Mehriban xanıma müraciət eləmişəm. Prezidentə müraciət eləmişəm. Hamısı xəbərnamə ilə. Üçündən bir də Qaşqın.com-a da müraciət eləmişəm. Ki, yəni bir də ki, İqtisadiyyat Nazirliyinə də orada əmlak məsələləri komitə var. Orada yazılı şəkildə müraciət eləmişəm və ora müraciət eləmişəm ki, ya Xankəndi, o vaxt bizə deyilmişdi, Xankəndində də işləmək istəyərəm, yaşamaq istəyərəm. Ağdərə ya Kəlbəcər. Əsas birinci öz yurdum, öz obam Kəlbəcər rayonunun özü. Kənd təsərrüfatından məşğul deyim. Yəni bu haqqda heç bir hələ mənə bir heç bir cavab. Cavab belə də şablon cavab o yazılı cavablarım. Yazılı müraciətlərimə cavab gəldi ki, nəmin qanunvericilik çərçivəsində ay belə ay elə nəzərə alınacaq qayıdış vaxtı. Amma hal-hazırda bu 30 may ayında birinci qayıdış başlayır. Birinci qayıdışda da mənə bildirilib ki, elə belə eşitmişəm ki, yəni rəsmi şəkildə yox. Qayıdış ancaq orada işləyən dövlət idarələrində işləyənlər, ailələri belə bunlar qayıdacaq. Yəni qayıdacaq lap yaxşı. Amma orada da yəni xidmət sahəsində mənim sahəm, telefon təmiri, bir də bu proqramlaşdırma, aksesuarlar. Yəni buna da ehtiyac var, bərbərə ehtiyac var, çəhmətçiyə. Mən də o qismdə qayıtmaq istəyirəm. Hal-hazırda məsələn Kəlbəcərdə müəyyən yaşayış var, hərbçilər yaşayır. Bəli. Sonra tikinti işləri ilə məşğul olanlar var. Var. Dediyiniz kimi hamısının da əksəriyyətinin bu işə ehtiyacı var. Bəli. Bilirsiniz, yəni orada belə bir dükan, ondan sonra belə bir fəaliyyət növünə məşğul olan var mı? Yox, hal-hazırda yox. Yoxdur, amma yəni tam 30-u may ayında, 30 deyirəm, may ayında şu qayıdış olacaq, məktəb açılacaq orada. Yəni, mən də bu fəaliyyətlə məşğul olduğum üçün, mən niyə indidən, yəni həqiqətən həm qayıtmaq istəyirəm, qalan ömrümü, ailəliyəm, iki övladım var, qalan ömrümüzü orada yaşamaq istəyirik. Yaşayıb və bu fəaliyyətini yaşayanı dövlətə də yük olmaq istəmirəm. Məsələn, mən özüm özümə iş yeri yaradaca biləcək adamam. Dövlətə neçə ildir? Özüm özümə gedən kimi iş yeri yaradacağım. Yəni bu sahəni özüm, hər avadanlığım var, özüm özümə. Bizə iş istəyim odur ki, yəni mənə orada yaşayış üçün yaşayış yeri versinlər. Bir də, nə bilim, bir 20 kvadrat, 25 kvadrat, 30 kvadrat bir yer ki, yəni sən burada bu fəaliyyətinlə məşğul ol. Yəni mən bir də başımı qaldıracağım, mən bilirəm də ölkəmiz bu cürə hələ ki idarə olunur. Hər yerdə rüşvət. Bir də başımızı qaldıracağıq ki, rayon, şəhər salınıb və bütün yerlər tutulub və kimlər tərəfindən, nə bilim, hansısa deputat tərəfindən, hansısa bir məmur pullu tərəfindən tutulub, alınıb və təzədən bizə arendiya veriləcək, icarəyə veriləcək o yerlər. Yəni necə ki, Gəncədən indi məsələn, Gəncədə mən hal-hazırda burada icarə ödəyirəm. Mən istəyirəm qayıdım, öz yurdumda da icarə ödəyim, yox. Həm də ki, mən qeyri-qanunu bu işlə məşğul olmamışam. 10 ildir dövlətə vergi ödəyirəm. Yəni ona görə istəyim, müraciətim ondan ibarətdir ki, mən bu qayıdışıma və rayona və orada işlə təmin olunmağıma, bu fəaliyyətin özümü davam etdirmək köməklik göstərsinlər.